Hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri. Efirimizdən Açıq Söz proqramının bazar gününə olan buraxılışını sizə təqdim edirik. Əziz izləyicilər, bugün vətənimiz üçün, millətimiz üçün, dövlətçiliyimiz üçün çox vacib mövzudan danışacağıq. Canlı yayımızda tanımış hüquqşünas Namizəd Səfərovdur. Namizəd bəy, sizi salamlayırıq. Hər vaxtınız xeyir olsun. Mən də sizi salamlayıram, izləyicilərimizi salamlayıram. Hər vaxtınız xeyir. Çox təşəkkürlər. Namizəd bəy, elə izləyicilərə də verilişimizin motivi haqqında, leitmotivi əslində haqqda məlumat verim ki, bu tərtər cinayəti düşüncələrdə belə bir fikri canlandırdı ki, əcəba bu uzun illərdən bəri Azərbaycan ordusunda kök salmış bu cinayətlər son 30 il ərzində Azərbaycanın hüquq tarixində Azərbaycanın əslində cinayət hüquq tarixində açılmamış cinayətlərə daha bir cinayətin əlavə olunmasına səbəb ola bilərmi? Çünki çağdaş tariximizdə biz hələ 1994-cü ildə tanınmış dövlət qadimləri Afiyyətdin Cəlilov və Şəmsi Rəhimovun, ondan sonra Ziya Bünyadovun, sonralar Elmar Hüseynov kimi bizim həmkarımızın, dəyərli jurnalistin və 2009-cu il adına terrorunun və bu siyahını uzatmaq olar. Hələ Daxili İşlər Nazirliyinin mayoru olmuş, sonradan deməli vəzifəsi də yüksəldildi onun. Hacı Məmmədovun nə qədər cinayətləri açılmamış qalmışdı həmin dönəmdə. Bir də insanlarda və bu məsələyə, xüsusilə tərtər işinə həssas olan insanlarda bu düşüncə yaranır ki, əcəba Azərbaycanda günahsızlıq, cəzasızlıq əslində bu sindromu gələcək nəsillərə ötürülə bilərmi? Ona görə mən çox istəyərdim ki, bugün sizinlə bir tanınmış hüquqşünas kimi, vaxtilə bir müstəntiq kimi də çalışmışsınız və bu prosesləri belə deyək, yaxından izləmişsiniz və bəzilərinin hətta həmin prosesində iştirak edəmişsiniz. Mən istəyərdim ki, həm tərtər cinayəti haqqında bir qısa əvvəldə məlumat verəsiniz və tərtər cinayəti və açılmamış cinayətlər silsiləsi. Bu haqda söhbət edək və o cinayətlərə də bir açılmamış təbii ki, cinayətlərdən söhbət gedir. Çünki hər biri haqqında mürəkkəb durum yarandı və orada da saxladılar. Niyə saxladılar? Niyə cinayətlər inkişaf edəmədi? Yəni, cinayətlərin açılması prosesi niyə inkişaf edəmədi? Bugün sizinlə bir peşəkar hüquqşünas kimi bu haqda danışmaq istəyirik. Efir sizindir. Rəqiblərdən çox xahiş edirəm ki, həm Kanal 3 efirini, həm digər platformalarda bizim yayımızı bəyənsinlər, imkanı olan paylaşsın. Bu, millətimiz üçün, dövlətimiz üçün, dövlətçiliyimiz üçün olduqca vacib mövzudur və bugün Namizəd bəy çox mətləbləri açacaq. Buyurun, Namizəd bəy. Söhbətimizə ondan başlamaq istəyirəm ki, necə ki, cəmiyyət mövcuddur, orada cinayətlər də baş verir və dövlət, hakimiyyət orqanları, istintaq orqanları bu cinayətlərin üstünün açılması, həmin cinayətləri cəmiyyətə qarşı törədilmiş həmin cinayətlərin üstünün açılmasını və bu cinayətləri törədən şəxslərin cəzalanmasını həyata keçirməlidirlər. Yəni, dövlət özlüyündə dövlətin əsas funksiyalarından biri də bundan ibarətdir. Cinayət var, ayrı-ayrı şəxslər cəmiyyətdə qəbul olunmuş ümumi qanunlara, normalara tabi olmaq istəmirlər. Öz şəxsi məqsədləri və yaxud da qrup məqsədləri üçün bu və ya başqa cinayətləri törədirlər. Dövlətin də borcudur ki, bu cinayətlərin üstünün açılmasında bütün əlindən gələn imkanların hamısından istifadə etməklə bu cinayətlərin açılmasından nail olsun və təbii ki, mövcud olan cinayət qanunvericiliyinə müvafiq olaraq həmin şəxslərin cəzalanmasını təmin etsin. Yəni, cəmiyyətin də dövlətdən tələbi də elə bundan ibarətdir. Rüfət bəy, mən deyim ki, bizim ola bilsin ki, istintaq, təhqiqat tariximiz o qədər də dərin deyil. Lakin, məsələn, bu cür tarixi, dərin tarixi köklərə malik olan dünya ölkələri var. Məsələn, İngiltərədəki, bilirsiniz, Agatha Christie hələ keçən əsrdə bir sıra Londonda, İngiltərənin müxtəlif bölgələrində törədilmiş cinayətlərin istintaqını aparırdı və bu cəmiyyət üçün bu gündə çox mühüm bir əhəmiyyət kəsb eləyir və göstərir ki, yəni
həm istintakçılar, həm də dedektiv yazan elə yazıçıların da əksəriyyətinin belə bir fikri mövcuddur ki, iz qoymamış cinayət yoxdur. Yəni, əgər bacarıqlı Sherlock Holmes kimi bacarıqlı müstəntiqlər varsa, əgər texniki imkanlar, məsələn, cəmiyyət inkişaf etdikcə, cəmiyyətin elmi texnika inkişaf etdikcə, cinayətin üstünün açılmasına imkan verən texnikalar da aşkar olunur. Məsələn, bugün DNK-nın müəyyən olunması, sonra Allaha şükür bugün ölkəmizdə hər addımda kameralar quraşdırılıbdır. Yəni, mən hesab edirəm ki, bugün əgər yaxşı müstəntiq varsa və dövlət də cinayətin açılmasında maraqlıdırsa, hər şeydən əvvəl maraqlıdırsa, açılmamış cinayət qalmamalıdır. Bugün Bakı şəhərinin bütün küçələri, prospektləri, döngələri video kameralarla təhsil olunubdur. Özə iki formada, bir yol hərəkət qaydalarına qarşı o, türədilən hərəkətlərin həqiqətini aşkar etməsi üçün, digər tərəfində də əməliyyat şəraitinin gündəmdə saxlanılması, yəni diqqətdə saxlanılması üçün. Yəni, bugün ən, o, deyim ki, sizə diqqətlə hazırlanmış cinayətlərin belə üstünün açılması mümkündür. Qeyd elədiyim kimi, sadəcə olaraq istintaq orqanları və dövlət bunda maraqlı olmalıdır. Gəlirəm bizim ölkəyə. Sonuncu 25-30 ildə çox qəribədir ki, cəmiyyətimiz ən çox rastlaşdığı məsələlərdən biri ondan ibarət olur ki, hamını təəccübləndirən, hamının necə edilər, başa düşülməyən bir hal ondan ibarətdir ki, ayrı-ayrı şəxslərdən fərqli olaraq dövlət bu cinayətlərin açılmasından maraqlı olmur. Bayaq siz bir neçə o, cəmiyyətimizdə sonuncu 10 illiklərdə, 20-30 ildə cəmiyyəti daha çox narahat edən bir sıra cinayətlərin adlarını çəkdiniz. OMON'un məsbiyyəti alınması ilə başlayan, sonra bir neçə dənə dövlət çevrilişi adı ilə uydurulan cinayətlər, sonra Akademik Ziya Bünyadovun öldürülməsi, Afiyyəddin Cəlilovun öldürülməsi ilə bağlı, sonradan üstü açılan və hamımızın doğrusunu deyim ki, təəccübünə səbəb olan Hacı Məmmədovun törətdiyi cinayətlərin üstünün açılması, sonradan yarımçıq qoyulması, bütün bu cinayətlər, son zamanlar isə 2017-ci ildə Tərtərdə baş verən hadisələr bütün cəmiyyəti silkələməkdədir. Yəni, cəmiyyət olaraq bizi narahat edən əsas məsələ ondan ibarətdir ki, nəyə görə o törənmiş bu qatı cinayətlər, yəni açılmamış qalsın. Sizin də dediyiniz kimi, qatı açılmamış cinayətlərdən söhbət edirik. Nə üçün bu cinayətlər açılmamış qalmalıdır? Əgər bu cinayət hər vaxt o cinayət qanunvericiliyinin ümumi prinsipləri var. Cinayət dövlətə qarşı törədilir. Ümum halında baxanda ayrı-ayrı şəxslərə qarşı yönəlmiş olsa da belə, əsasən cəmiyyətə qarşı, dövlətə qarşı yönəlmiş olur. Yəni, ilk növbədə dövlət bu cinayətlərin açılmasında maraqlı olmalıdır. Ancaq biz nə görürük? Bütün cəmiyyət bu cinayətlərin açılmasını tələb etsə də, dövlət bu cinayətlərin açılmasında maraqlı deyil. Mən sizə belə bir epizod xatırladım. Hacı Məmmədovun demək məhkəmə prosesi gedirdi. Hacı Məmmədova bəzən prokuror çox belə dolaşıq suallar verirdi. Yəni, hamı da bilirdi ki, prokuror əslində Hacı Məmmədovun törətdiyi cinayətlərin açılmasında bir o qədər maraqlı deyil. Hacı Məmmədova konkret bir neçə epizod üzrə ittiham irəli sürülmüşdü və onun törətdiyi digər cinayətlər isə gizlədilmişdi. Cəmiyyətdən... İzləyicilərimiz üçün də maraqlı olsun. Hacı Məmmədovun həbs olunması tarixini və o prosesin getdiyi tarixini də açıqlayardınız ki, insanlarda bir də o tarixlə bağlı bir aydınlıq yaransın, lütfən. Hacı Məmmədovun demək cinayəti 2005-ci ildə açılıbdır. Bəli. 2003-cü ildə əsasən oldu, 2005-ci ildə mühakimə başladı və bir neçə il davam etdi. Yəni, doğrudan da bir o zaman cəmiyyəti silkələyən bu cinayət birdən-birə məlum oldu ki, son zamanlar bağlı qalmış
bir sıra ölüm faktları, digər cinayetler, siyasi xadimlerin aradan götürülmesi, cəmiyyətdə tanınmış şəxslərin, siyasi mənsubiyyətli şəxslərin aradan götürülməsi ilə bağlı bir sıra cinayetler bağlı qalmışdı. Lakin birdən-birə 2003-cü ildə bu cinayetlerin üstü açıldı. Yəni yenicə o İlham Əliyevin demək ki, prezident seçildiyi dövrdən sonra da sonra baş vermişdi və doğrudan da müəyyən olundu ki, bu cinayetlerin başında Hacı Məmmədov soyadlı biz şəxslərin əksəriyyətinin cəmiyyətini tanımadığı, özdə MVD'nin polkovniki, yəni hansı ki cinayətkarlığa qarşı vuruşmalı, döyüşməli olan bir təşkilatın polkovniki bu cinayetleri törədibdi. Və bu cinayetindən bilirsiniz de, istintaqı ilə bağlı hətta Daxili İşlər Nazirliyinin bir sıra müavinləri də cinayet məsuliyyətinə cəlb olundular. Onlardan bəziləri hətta məhkum da olundular. Və məlum oldu ki, əslində Daxili İşlər Nazirliyinin rəhbərliyində bilavasitə cinayet fəaliyyəti ilə məşğul olan qruplar mövcuddur. Və Hacı Məmmədov həbs olunandan sonra istintaq zamanı bu, yəni cəmiyyətə qarşı kifayət qədər açıqlama verilirdi həm vəkillər tərəfindən, həm də bəyanatla, dövlətin özü bəyanatla çıxış eləmişdi. Və məlum oldu ki, Hacı Məmmədovun əslində törətdiyi cinayətlərin açılmasında istintaq orqanları maraqlı deyillər. Rəhmətli Adil İsmailov bu işin istintaqında bilavasitə yaxından iştirak eləmişdi və orada baş verən hadisələri, baxmayaraq ki, bizdə son zamanlar belə bir ənənə şəklini alıbdı ki, ənənə şəklini alıbdı, özü təhlükəli bir ənənə şəklini alıbdı ki, işdə iştirak edən proses iştirakçılarına güya istintaq sirrinin yayılmasından qədəğə olunduğu xəbərdarlıq edilir. Aidi istintaq hərəkətləridir ki, hansı ki bu istintaq hərəkətlərinin gedişi barəsində qanunvericilik də bunu tələb edir, cəmiyyət vaxt açırı məlumatlandırılmalıdır. Yəni bu İstintaqın, məhkəmənin, ədalət mühakiməsinin prinsiplərindən biridir. İstintaqın gedişi haqqında cəmiyyətə məlumat verilməlidir. Çox təəssüf ki, bizdə hakimiyyət orqanları, istintaq orqanları, yəni bilavasitə baş prokurorluq dəridən qabıqdan çıxırdılar ki, bu cinayət üzrə də ayrı-ayrı detallar cəmiyyətə çatmasın. Hətta həmin prosesdə iştirak edən vəkillərin, müstəntiqlər aparırlar. Bu istintaqın dövründə onların qarşısına çıxan ayrı-ayrı qeyri-adi halların cəmiyyətə çatdırılması qadağan olunurdu. Lakin buna baxmayaraq sağ olsun. İndi Allah rəhmətindədir. Adil İsmailov bu barədə cəmiyyətə imkan daxilində məlumatlar verirdi. Və cəmiyyət də görürdü ki, əslində aparılan istintaq işi törədilmiş cinayətlərin üstünün açılması istiqamətində deyil, o cinayətlərin örtbastır edilməsi istiqamətində aparılır. Dövlət həmin cinayətlərin açılmasında deyil, bağlı qalmasında maraqlıdır və qayıdıram bu söhbətimizin əvvəlinə ki, həmin istintaqın məhkəmə prosesində Hacı Məmmədova prokuror bəzən sual verəndə Hacı Məmmədov çox əsəbi şəkildə belə cavab verirdi ki, istəyirsən, yaxşı, indi bu cinayətlərin arxasında kimlərin dayandığı barədə sənə məlumat verirəm. Bu ifadədən sonra prokuror tez qayıtdı, yox, mənə sənin o törətdiyin cinayətlər barədə məlumat verməyin maraqlı deyil, mənə yalnız sənə ittiham verilmiş cinayətlər üzrə danışa bilərsən mənim üçün maraqlıdır. Yəni bütün zal da, yəni prosesdə iştirak edən insanlar da görürdülər ki, prokuror, hakim bu cinayətin mühüm detallarının ictimaiyyətə çatdırılmasında maraqlı deyillər. Hətta bir neçə dəfə olmuşdu bu hal, yəni mən dediyim bu hal, məhkəməyə sədirlik edən şəxs görəndə ki, Hacı Məmmədov türətdiyi, hansı ki açılması məsləhəti olmayan cinayətlər barədə danışanda məhkəmə prosesini qəsdən pozur, o cümlədən də bir neçə nəfər zalda oturmuşdular, onlar da imkan verirdilər ki, məhkəmə prosesinin gedişini pozsunlar və məhkəmə prosesləri təxirə salınırdı. Ertəsi gün Hacı Məmmədov yenidən təlimatlandırılıb məhkəməyə gətirilirdi və ona baş vermiş cinayətlərin yalnız açılması mümkün olan icazə verilmiş hissələri barəsində istintaqa ifadələr verməyə
məsləhət bilinirdi. Və beləliklə də bu gündə Hacı Məmmədovun törətdiyi həmin cinayətlərin əksəriyyəti bağlıdır. Bir neçə hakimiyyətə toxunmayan cinayətlərin üstü açılıbdır, qalanları bağlı olaraq qalır. Hacı Məmmədov da elan olunduğu kimin həbs yerinə göndərilmədi, ölənə kimin Milli Təhlükəsizlik Nazirliyinin təcrirxanasında saxladı, özü ilə minlərlə sirləri də qəbir apardı. Bugün də çox təəssüf ki, Azərbaycan Respublikası prokurorluğunda aparılan, prokurorluğun rəhbərliyi altında aparılan istintak işlərinin əksəriyyətində eyni senarini görürük. Yəni, istintakçılar, baş prokurorluq və dövlət bu cinayətlərin açılmasında maraqlı deyil. Çox qayıdıram, son zamanlar cəmiyyəti kökündən silkələmiş tərtər hadisələrinə. Bax, görürsünüz, bir neçə, həm də çox sağ olun, sizin kanalınız bu cinayətin üstünün açılmasında, ayrı-ayrı detalların araşdırılmasında çox gözəl iş aparır. Eyni də başqa kanallarda var. Ondan başqa cəmiyyətdə şəxslər var ki, hüquqşünaslar, ictimai xadimlər ki, bu cinayətin kökünə qədər açılmasında maraqlıdırlar və bunun üçün əllərindən gələni edirlər. Bu cinayətin açılmasında maraqlı olan baş prokurorun bir neçə gün bundan əvvəl verdiyi bəyanat, inanırsınız ki, biz hüquqşünasları şoka saldı. Məsələ ondadır ki, tərtər cinayətləri biz deyəndə 2017-ci ildə hərbçilərimizə qarşı, hərbçilərimizin güya ki, dövlətə xəyanətlə bağlı törətdiyi əməllərin istintaqı zamanı, bu istintaqa 2000-ə yaxın hərbçi cəlb olunub və bu istintaqa cəlb olunan hərbçilərimizə qarşı dünyada tayı bərabəri olmayan işgəncələr törədilibdir. O zaman yəni, hakimiyyət orqanları istintaqa aparan şəxslər bu cinayətin ayrı-ayrı təfərrüatları barədə cəmiyyətə saxta şayələr ötürməklə yanaşı bu cinayətin açılmasında yəni maraqlı olmadıqlarını açıq-aşkar bir üzə verirdilər və onun əksinə olan məlumatları da cəmiyyətə ötürürdülər. Sonradan açıldı, məlum oldu ki, bu cinayət işinin istintaqı zamanı bu gün mən bilən 11 nəfər, bəzi mənbələrin dediyinə görə 14 nəfər, hələ digər açılmayan məsələləri açılanda müəyyən olur ki, daha çox hərbçimiz qətlə yetirilibdir. Yüzlərlə hərbçimizə verilən işgəncələr nəticəsində onlar əlin şəst olunubdur. Yəni, əksəriyyətə heç danışmağı da bacarmırlar. Bugünkü gün psixoloji durumları çox acınacaqlı vəziyyətdədir. Bugün artıq bu məsələlərin üstü açılıbdır. Məlum olubdur ki, ən azı hər şeyi qoyaq bir tərəfə, 11 nəfər bu istintaqın gedişində öldürülübdür, qətlə getirilibdir. Yəni, bu ağla sığmayan bir məsələdir. Bu istintaqı kim aparıbdır, kim rəhbərliyə eləyibdir? Məlum olduğu kimi, 2017-ci ilin may ayının, səhv etmirəmsə, üçündə bir neçə inzibati orqan bircə bəyanatla çıxış etdilər. Baş Prokurorluq, Daxili İşlər Nazirliyi, Milli Təhlükəsizlik Xidməti və Azərbaycan Respublikasının Müdafiə Nazirliyi, yəni 4 böyük təşkilat belə bir bəyanatla çıxış etdilər ki, Azərbaycan silahlı qüvvələrində güya ki, düşmənə işləyən, hərbi sirlərimizi düşmənə verən, düşmənlə əlaqədə olan bir sıra hərbçilərin barədə məlumatlar var, inanılmış, artıq təsdiq olunmuş məlumatlar var və buna görə də bircə istintak qrupu yaradılır Baş Prokurorluğun rəhbərliyi ilə və istintak aparılır zaxtır. Cəmiyyət də doğrudan silkələndi ki, necə ola bilərik? Vətən belə torpaqlarımızın bu qədər hissəsi işğalda olduğu, artıq 30 ilə yaxındır ki, düşmənlə müharibə vəziyyətində olduğumuz bir dövrdə necə ola bilər ki, Azərbaycan hərbçisi öz vətəninə xəyanət eləsin, düşmənə hərbi sirlərimizi versin? İndi doğrudan da hamımız maraqlıydıq ki, bu cinayətlərin əsl həqiqətlər aşkar olunsun. Görək nə baş veribdir, necə ola bilər ki, canından vətənin canından keçməyə hazır olan Azərbaycan əsgəri düşmənə, vətəninə xəyanət edibdir, düşmən tərəfə keçibdir, düşmənə hərbi sirlərimizi veribdir. Yəni, biz hamımız maraqlıydıq. Nə bugünkü gün əldə etmişik? Məlum olur ki,
Bu cinayet işleri, bu beyanatta deyilen meselelerin ekseriyeti hakikaten uzaqdır. Ordumuzda mən bugün tam eminim ki vətənə xəyanət halları mövcud olmayıbdır. Bütün bunlar kimlərsə tərəfindən, hansısa məqsədlərlə, hansısa motivlərlə uydurulubdur. Azərbaycan ordusuna, Azərbaycan əskərinə böhtan atılıbdır və bu böhtanı rəsmiləşdirilmək üçün kütləvi şəkildə, indi bəziləri dırnaq arasında bu işi hətta qırğın adlandırırlar, soyqırım adlandırırlar. Əlbəttə ki, o da mən qəbul olunmaz hesab edirəm ki, ola bilsin ki, hərblə bağlı hər hansı bir cinayətin istintaqı zamanı o vətənpərvərlik ruhundan çıxış edən o təhqiqatçılar, əməliyyatçılar bəzi fiziki zorakılıqlara, yəni deyirəm, mən bunu ümumiyyətlə qəbul etmirəm. Ola bilsin, yol verə bilərdilər. Lakin hətta bəzən bir nəfərin ehtiyatsızlıq nəticəsində ölümünü də biz bağışlaya bilərdik. Bunu bu və ya başqa şəkildə izah eləmək olardı. Söhbət burada isə kütləvi 11 nəfərin ən azı öldürülməsi ilə nəticələnən zorakılıq hərəkətlərindən gedir, işgəncə faktlarından gedir. İndi bu işgəncə faktlarının ayrı-ayrı detalları ortaya çıxır və görürük ki, indiyə kimi dünyaya məlum olmayan işgəncə faktlarına yol verilibdir. Baş prokuror da biz də cəmiyyət olaraq, biz hüquqşünaslar olaraq, vətənimizin taleyinə, bicanə olmayan şəxslər olaraq bu cinayət işlərinin üstünə açılmasını, bu soyqırımı, bu qətlimanı törədən şəxslərin cinayət məsuliyyətinə cəlb olunmasını tələb edirik. Burada qeyri-adi nə var ki, siz 3 il cəmiyyətdən kənar, təcrid olunmuş qaydada istintaq aparmışsınız, güya bu cinayətlərin istintaqını aparıb araşdırmışsınız və bugün ortaya çıxartdığınız cinayət işlərinə vərəqləyəndə məlum olur ki, bərbad, o keyfiyyətsiz iş görmüşsünüz. Cinayətin törədilməsində iştirakı olan şəxslərin çoxu cinayət məsuliyyətinə cəlb olunmayıblar. Biz bu barədə danışırıq. Baş prokuror çıxıb deyir ki, bu istintaq işi tam aparılıbdır. Yəni biz istintaq aparmaq fikrində deyilik. Buyurun. Namizəd bəy, üzr istəyirəm. Elə bizim bugünkü verilişimizin belə deyək, əsas qayəsi, əsas hədəfi də Tərtər işinin taleyinin elə verilişimizin əvvəlində sadalığın məsələlərə, yəni sadalığın cinayət işlərinə düçar olmasıdır. Yəni cinayət işlərinin taleyinə düçar olmasıdır əslində. Bəli, bəli. Mənim səsim qayıdır. Sizdə nəsə açıq deyilmi orada? Məndə çox yaxşı eşitmə tamam. Və yəni deməli, hər şey qaydasındadır. Yəni səs də çox müstəqil. Artıq aylardır, bəlkə illərdir bu Tərtərdə itirən, deməli, işgəncə nəticəsində həyatını itirən 11 nəfər də deyirlər, hörmətli konfliktdə olub, təhlükəsizlik məsələləri üzrə ekspert Ərəstun Orucluğu 14 nəfərin adını sadalayır. Yəni, hər halda hər biri bizim övladımızdır, hər biri vətənimizin övladıdır. Yəni, bütün hallarda siz demişkən, işgəncə hallarının olması yol verilməzdir. Hə, bir nəfər ehtiyatsızlıqdan ola bilərdi. Onun müəyyən mənada istər ölkənin baş prokuroru, istərsə də hərbi prokuror bunu müəyyən mənada əsaslandıra bilərdilər ki, və təbii ki, edənlər də cinayət məsuliyyətinə cəlb olunmaq şərti ilə ən ağır cəzaya. Amma ortada 14 nəfərə qədər insanın işgəncə ilə öldürülməsi faktı var. Və dövlət tərəfindən, siz bayaq dövləti dediniz, dövlət maraqlı deyil. Əslində dövlətin adından çıxış edən hakimiyyət təmsilçiləri, əslində prokuror özü də hakimiyyət təmsilçisi olmalı deyil, hüququn təmsilçisi olmalıdır. Amma çox təəssüflər olsun ki, bizim ölkəmizdə hüquq mühafizə orqanları özlərini hakimiyyətin, iqtidarın təmsilçisinə çeviriblər. Hərbi prokuror bu olayları nağıl və belə deyək, boş puç bir şey adlandırdı. Və baş prokuror da bu məsələ ilə bağlı absurd adlandırdı. Yəni, hakü salmağı absurd adlandırdı. Absurdlandırdı. Amma cəmiyyətin tələbi bu deyil. Cəmiyyət deyir ki, Tərtərdə baş verən bu cinayət, bax, verilişimizin əvvəlində qeyd etdiyim kimi, Hacı Məmmədovun da etdiyi cinayətlərdə işgəncə faktları var idi. Hacı Məmmədov insanlara işgəncə edərək öldürüldü. Bax, o da açılmamış qaldı. Ziya Məmmədovla bağlı olayda da bir qaranlıq məqamlar oldu.
fərqli-fərqli necə deyərlər, bəhanələr oldu o cinayətin üstünün bağlanması və ondan öncə də Şəmsi Rəhimov və Afiyyətin Cəlilov. Mən istəyərdim bir hüquqşünas kimi paralellər aparaq hər biri ilə bağlı. Məsələn, hansı oxşarlıqlar var? Təbii ki, onun hüquqi nöqteyi nəzərdən oxşarlıqları həm prosessual deməli, baxımdan ola bilər, həm də mahiyyəti baxımdan ola bilər. Amma bu məsələləri bir hüquqşünas kimi sizin dilinizdən eşitmək maraqlı olardı bizə. Deməli, toxunaq akademik Ziya Bunyadovun ölümü ilə bağlı faktı. Yəni, siz də çox düzgün qeyd edirsiniz ki, Rüfət bəy, əslində vətəndaş kənardan seyr eləməlidir. Yəni, aparılan istintaqın gedişinə nəzarət eləməlidir. Vətəndaşın özünün işi gücü var, özünün hər kəs öz işi ilə məşğuldur. O, istintaqa nəzarət etməməlidir ki, yəni istintaqın gedişində ona maraqlı olan nüanslarla tanış ola bilər. Məsələn, bütün cəmiyyətlərdə olub ki, vətəndaşların maraq dairəsinə daxil olan hadisələrdən biri də ölkədə baş verən cinayət işləri ilə bağlıdır. Çox qəribədir ki, məsələn, mənim hüquqşünas kimin mənim maraq dairəmə daxil deyil. Məni o qədər də maraqlandırmır baş törədilən cinayətlər, yəni bir hadisə kimi başa düşürsünüz. Lakin mənim bir hüquqşünas kimin maraqlandırır ki, bu cinayət işi nə cür istintaq aparıldı, bu cinayət işi üzrə kimlər məsuliyyətə cəlb olundu və həmən şəxslərə verilən ittihamlar qanuna uyğundur mu, ya uyğun deyil? Və bir hüquqşünas kimi məni maraqlandırır ki, törədilmiş cinayətin motivləri istintaqa aparan şəxslər tərəfindən, baş prokurorlar tərəfindən, baş prokuror tərəfindən asıldı mı? Ziya Bunyadovun öldürülməsi məsələsi üzrə motiv kimin baş prokurorluq belə bir motiv elan eləmiş ki, güya Ziya Bunyadov İslam dininə qarşı hansısa yol verilməz hərəkətlərə, ifadələrə işlətdiyinə görə hardansa İrandan daxil olan fitva əsasında burada dini radikal qüvvələr tərəfindən qətlə yetirilibdir. Bu verilən bu versiya, bu motiv məni qani eləmirdi bir hüquqşünas kimin və mən hələ o dövrdə də buna qarşı açıq-aşkar öz etirazımı bildirdim. Yəni, mətbuatda mən çıxış elədim Azadlıq qəzetində o vaxt və dedim ki, prokurorluq tərəfindən deyilən bu motiv cinayətin motivi ola bilməz. Yəni, əslində baxanda ki, Ziya Bunyadov Azərbaycanda İslam, məsələn, Quranın Azərbaycanda tərcümə olunmasında, yayılmasında, onun təfsir olunmasında mühüm xidmətləri var idi və bunu da o dünyəvi dövlət olan hələ istəyirid Azərbaycan dövlətində hamı bilirdi. Hələ onlardan əlavə İranda da o bir dini müsəlman ölkəsi olaraq, İslam ölkəsi olaraq İran da bunu çox gözəl bilirdi ki, Ziya Bunyadovun, akademik Ziya Bunyadovun İslam dininin təbliğində mütərəqqi rolları var. O heç vaxt ola bilməzdi ki, İrandan kimsə fitva versin və burada radikal dini qurumlar Ziya Bunyadovu buna görə bu motivlə öldürülsün. Yəni, uydurmaydı. Və istintaqın sonraki gedişində sübut etdi ki, mənim dediklərim həqiqətdir. Çünki əslində Ziya Bunyadovun ölkəmizdə baş verən hadisələrə bir asi çıxışı vardı. Yadınıza gəlirsə, o bir neçə dəfə açıq şəkildə demişdi ki, ordumuzda, yəni çox təəssüf ki, hələ o vaxtda Ziya Bunyadovun da yəni, bu qətli üçün əsas olmuş hadisələr bilavasitə orduya bağlıydı. Ziya Bunyadovun əlində orduda küllü miqdarda mənimsəmə ilə bağlı faktlar var idi və o daimi ekran qarşısında həmin faktları, kağızları göstərib deyirdi ki, mən bu yəni rəsmi kağızlarda ifadə olunmuş bu faktların cəmiyyətə açıqlayacağım. Ona görə də dövlətdən, prokurorluqdan tələb edirdi ki, bu məsələlər aydınlıq gətirsin. Hətta o Milli Məclisdə çıxışında da demişdi ki, əgər Respublika prokurorluğu bu məsələlərin aydınlaşdırılmasında maraqlı olmasa, mən bu məsələləri Milli Məclisdə müzakirəyə qoyacağım və nəticədə də və digər onun ölkədə baş verən hadisələrə öz baxışı vardı. Bilirsiniz ki, akademik Ziya Bunyadov Yeni Azərbaycan Partiyasının da sədr müavini idi. Yəni, onun yaradıcılarından biri idi. Hakimiyyətdə təmsil olunurdu, deputatdı. Lakin o, hər halda digər şəxslərdən, digər bir sıra şəxslərdən fərqli olaraq ölkədə baş verən hadisələrə dırnaqarası baxmaq istəmirdi. O, bir akademik kimin, bir nüfuzlu, ölkənin nüfuzlu şəxsiyyəti kimin baş verən hadisələrə adı ilə
araşdırılmasını tələb edirdi. Lakin görürdü ki, bunlar aparılmır. Ona görə də bir asi mövqe tutmuşdu, bir inqilabı mövqe tutmuşdu və nəticədə də kimsə onun sağlığında maraqlı olmayan, onun bu dediyi hadisələrin açılmasında maraqlı olmayan şəxslər onu aradan götürdülər. Çox təəssüf ki, o istintaq da bərbat həyata keçirildi. Hətta o istintaqın gedişinə xarici, yəni Türkiyədən, qardaş Türkiyədən də istintaqçılar cəlb olunmuşdular və onlar da prosesin gedişində dövlətin bu cinayətin üstünün açılmasında maraqlı olmadığını şahid olub, hətta inciyib getmişdilər. İndi də bu hadisələr də Hacı Məmmədovun cinayətinin istintaqı zamanı baş verdi. Yəni onlar yenə də həmin cinayətin istintaqı prosesinə cəlb olunmuş xarici mütəxəssislər də dövlətin tutduğu mövqe ilə razılaşmayıb, yəni cinayətin üstünün açılmasında maraqlı olmaması mövqe ilə razılaşmayıb, küsüb getmişdilər. Çox təəssüf ki, bugün də eyni hadisələr tərtər işi ilə bağlı baş verir. Vətəndaşlar, ayrı-ayrı təşkilatlar cinayətin açılmasında tələb, açılmasının üstünün açılmasını tələb edirlər. Açılmasında maraqlıdırlar. Dövlət asılıb, o ağır belə yük kimi asılıbdır. Bu cinayətin istintaqının yaxasından açılmağa imkan vermir. İndi de son prokurorumun, baş prokuror Kamran Əliyevin de sonuncu bəyanatı ümumiyyətlə məndə bir şok vəziyyəti yaradıbdır. Necə yani, o nə deməkdir? Bildiyiniz kimi, Rüfət bəy, bu cinayət işi üzrə 8 nəfər cinayət məsuliyyətinə cəlb olunubdur. Yəni, o işgəncə faktlarını törətdiyinə görə, yəni dövlət tərəfindən işgəncə faktlarının mövcudluğu bilavasitə prokurorluq tərəfindən təsdiq olunubdur. İki dənə də cinayət işi mövcuddur, doğrudur. Bu cinayət işinin istintaqından biz razı deyilik. Çünki orada törədilmiş cinayətlər düzgün tövsif olunmayıbdır. Hüquqi qiymət düzgün verilməyibdir. Heç də həmin cinayəti törətməkdə əli olan şəxslərin hamısı cinayət məsuliyyətinə cəlb olunmayıbdır. Və bu bizim elə belə dediyimiz o baş prokurorun bildirdiyi kimi dırnaqarası cəfəngiyyat deyil. Xeyr, bu faktların hamısını mən həmən tərtib olunmuş cinayət işlərindən nəzərinizə çatdırıram. Heç bir o şayələrdən, ayrı-ayrı siyasi xadimlərin verdiyi bəyanatlardan yox. Bilavasitə mənim əlimdə cinayət işinin materialları var. Həm hökm var, həm də ittiham aktları. Və o həm hökmdə mən tamaşaçıların diqqətinə bir daha cəlb eləmək istəyirəm bu məsələyə. O hökmdə yazılıbdır. Bu cinayəti törədilən bu şəxslər, adları sadalanan şəxslər cinayət məsuliyyətinə cəlb olunub, lakin istintaqın gedişində şəxsiyyəti müəyyən olunmayan digər şəxslər hələlik aşkar olunmayıbdır. Yəni bu söz ittiham aktında, hökmdə inandırın ki sizi 50 dəfə təkrar olunur. Yəni ittiham, dövlət bu nəticəyə gəlir ki, bu cinayəti törədən şəxslərin heç də hamısı hələlik cinayət məsuliyyətinə cəlb olunmayıbdır. Onların bəzilərinin şəxsiyyəti aydınlaşdırılır və gələcəkdə cinayət məsuliyyətinə cəlb olunacaq. Biz də bunu deyirik. Baş prokuror isə çıxıb deyir ki, bu cəfəngiyatdır. Nətər yəni, özün yazmışsan ki, qardaş, özün ittiham aktında imza eləmişsən, təsdiq eləmişsən, yazmışsan ki, bu cinayəti törədən şəxslərin heç də hamısı cinayət məsuliyyətinə cəlb olunmayıbdır. Yəni, onların bəzilərinin şəxsiyyəti hələlik aydınlaşdırılmayıbdır. Yəni, bir otaqda işgəncə veririk. Onlardan 4 nəfər, 10 nəfər işgəncə verən var. Onlardan 4 nəfər, 3-ünü, 4-ünü cəlb eləyiblər. Qalan 6-7 nəfər bir otaqdan söhbət gedir. Hələlik şəxsiyyətləri müəyyən olunmayıbdır. Ola bilər. Məsələn, yuxarıdan kimlərin göstərişi ilə bu cinayətlər verilibdir, onların şəxsiyyəti hələ dəqiqləşdirilir. Cinayəti törədənlər, cinayətin təkcə icraçılarından söhbət getmir. Cinayətin təşkilatçıları var, cinayətin sifarişçiləri var. Ola bilsin ki, mən də əminəm ki, böyük gün cəmiyyətimiz də onu deyir ki, tərtər cinayətini törədən şəxslərin təşkilatçıları, sonra istiqamət vericiləri, maraqlı olan digər şəxslər, bunlar cinayət məsuliyyətinə cəlb eləməyiblər. Və çox yaxşı bir haldır ki, ola bilsin səhvdən, ola bilsin özlərinin cəfəngiyyat yazdıqlarından, bugün ittiham aktında göstərilir ki, bu cinayəti törətmiş şəxslərin heç də hamısı hələlik cinayət məsuliyyətinə cəlb olunmayıblar. Biz də prokurorluğa deyirik ki, zəhmət çəkin, həmən şəxslərin cinayət məsuliyyətinə cəlb olunmasını təmin edin. Bu bizim hüququmuzdur, bu həm də sizin hüququnuzdur. Və siz də bunu çıxıb cəfəngiyyat adlandırırsınızsa, biz bu tələblərimizi kimin qarşısında qoymalıyıq? Necə ola bilər? Məsələn, şəxsən mən hesab edirəm ki, həmən şəxslərə qarşı verilən ittihamlar da düzgün tövsif olunmuyubdur, düzgün hüquqi qiymət verilməyibdir. 11 nəfərin ölümünə görə insanlara ehtiyatsızlıq üzündən zərər çəkmənişin ölümünə səbəb olmaq ittihamı verilə bilməzdi, qardaş.
bir, tam aklında bir avası yazılıbdır. Bu işkenceler nəticəsində 11 nəfər həyatını itiribdi. Yəni bunlar qətlə yetirilibdi. Bunlara adam öldürmə cinayeti, ağırlaşdırıcı hallarda adam öldürmə cinayetinə görə məsuliyyət verilməlidir. Bunlar isə nə veriblər? Ehtiyatsızlık üzündən zərər çəkənin ölümünə səbəb olmaq. Yəni biz onu deyirik. Baş prokuror da borçludur ki, cəmiyyətin tələbi həm də öz vəzifəsini icra edərək həmin cinayetləri istintaqına aparsın. İstintaqa cəlb olunmayan bütün şəxslər cəlb olunsun. Onların törətdiyi əməllərə də hüquqi qiymət verilsin, düzgün hüquqi qiymət verilsin. Bizim tərəfimiz budur. Namizəd bəy, belə bir maraqlı səhnə ilə üzrəyik. Bayaq Hacı Məmmədovun cinayətlərinin adını çəkdik. Hacı Məmmədov müəmmalı şəkildə həbsdə öldü, öldürüldü. Hər halda müəmmalı şəkildə oldu bu məsələ. Görünən bu idi ki, öldürüldü. Hər halda bu haqda bizdə real fakt yoxdur. Amma prosesin gedişi onu göstərir. Tərtər cinayəti ilə Hacı Məmmədov cinayəti arasında bir paralellik aparanda ortada icraçının aradan götürülməsi faktı var. Bu aqibət sizcə Tərtər cinayətində də ola bilərmi? Məsələn, bu cinayətin sifarişçiləri, bu cinayətdə müəyyən rolu olanlar və yaxud da işkəncə edənlərin həyatı üçün təhlükə ola bilərmi? Bunu mən nəyə görə sizdən soruşmaq istəyirəm? Bayaq deyil, dövlət rəsmilərindən, dövlətin bu məsələ ilə bağlı olan hüquq mühafizə orqanlarının başında duran şəxslərdən ikisinin, hərbi prokuror və baş prokurorun açıqlamasından sonra belə bir düşüncə yarandı ki, Tərtər cinayəti də əvvəl açılmayan cinayətlərin taleyini yaşaya bilər. Amma o taleyini yaşamaqla bərabər cəmiyyət sorğulayır, cəmiyyət soruşur, cəmiyyət istəyir ki, Tərtər cinayəti ilə bağlı bu işkəncə faktları, ölən şəxslərlə bağlı aşkarlıq əldə olunsun. Bu məsələ ortaya çıxsın. Amma ortaya çıxmasından ötürü fakt ortada bu cinayətdə rol olan şəxslərin də Hacı Məmmədov taleyini yaşama ehtimalı var mı sizcə? Höpbət, çox təəssüf ki, doğrudan da apardığınız bu paralellər həqiqətən də həqiqətə yaxındır. Bəli, biz gördük ki, açıq-aşkar gördük ki, məsələn, Hacı Məmmədovun törətdiyi cinayətlərin üstünün açılmasında maraqlı olmayan şəxslər mövcuddur və bunlar da ən azı hamının gözünün qarşısında qanunu kobud sürətdə pozaraq Hacı Məmmədovun Milli Təhlükəsizlik Xidmətinin istintaq təcridxanasından köçürülməsinə, yəni cəza çəkmə müəssisəsinə köçürülməsinin qarşısına alındı. Yəni başa düşürdülər ki, Hacı Məmmədovun nəzarətdən çıxması cəza çəkmə müəssisəsində ünsiyyətdə olduğu şəxslərlə edəcəyi söhbətlər hər bir halda arzu olunmazdır. Söz söhbətlərə səbəb ola bilər. Onun yəni törətdiyi cinayətlərin açılmasına, cəmiyyətdə ən azı şayələrin baş alıb gedəcəyinə zəmin yaradacaqdır. Və ona görə də ona imkan vermədilər. Onu ölən kimin tək kamerada saxladılar və müəmmalı şəkildə onun öldüyü barədə bəyanat verildi. Şəxsən mən də elə fikirləşirəm ki, bugünə kimin onun ölümündə müəmmalı tərəflər var. Çox təəssüf ki, bizdə baş verilən bu cinayətlərin əksəriyyətinin də həqiqət iş-işdən keçəndən sonra açılır. Yəni, əhmiyyətini itirəndən sonra açılır. Hacı Məmmədov törətdiyi cinayətlərin hər birini detallarına kimi açıb cəmiyyətə çatdırmaq istəyində idi. Artıq o tutulmuşdu. O bilirdi ki, onu ən azı ömürlük azadlıqdan məhrum etmə cinayəti cəzası veriləcəkdir. Və bilirsiniz ki, cinayət törətmiş şəxs bütün cinayətlər barədə açıq şəkildə ifadə verməyənə qədər ürəyində bir onun ağır yük qalır. Yəni o daimi çalışır ki, bir halda ki bu cinayətləri törədibdir, artıq onun çıxılmaz gedəsi yeri də yoxdur. Bizim ölkədə ən ağır cəza ömürlük həbs cəzasıdır və bu da onu gözləyir. O ürəyindəki o ağırlığı həmişə o ürəyindən çıxartmaq üçün çalışır ki, törətdiyi cinayətlərin hamısını bircə bir daha atsın, qoysun. Hacı Məmmədovda da belə bir istək var idi, lakin çox təəssüf ki, ona buna imkan verilmədi. Yadıca gəlir də Hacı Məmmədovun işində ən maraqlı dedektiv hadisələrdən biri də Rəna Nəsibovanın öldürülməsi faktı idi. Yəni bildiyiniz kimi bu cinayətlərin törədilməsi və bağlı qaldığı dövrlərdə Rəna Nəsibova baş prokurorluğa məlumat vermişdi ki, bu cinayətlərin törədilməsində törədən Hacı Məmmədov adlı polkovnik, MVD polkovnikinin quldur dəstəsidir. Açıq şəkildə gəlmişdi prokurorluğa, ifadə vermişdi.
Lakin o dövrdə hələ məlum olmuşdu ki, həmin şəxsin, yəni bu qadının, yazıq qadının, kimsəsiz qadının prokurorluğa gəlib bu barədə törədilən bu ağır cinayətlər barədə məlumat verməsində baş prokurorluq maraqlı olmamışdı. Bilavasitə Zakir Qarolov, onun müavini Usubov, orada olan idarə rəisləri, Daxili İşlər Nazirliyinin yüksək rütbəli şəxsləri bu cinayətin açılmasında maraqlı deyildi. Onu da deyim ki, bu cinayətlərin istintaqı zamanı Hacı Məmmədov dəfələrlə istintaqa cəlb olunmuşdu. Onun bu cinayətlərdə iştirakı, əl olduğu sübuta yetirilmişdi. Lakin kiminsə göstərişi ilə, görünməz bir qüvvənin əli ilə hər dəfə Hacı Məmmədov cinayət məsuliyyətinə cəlb olunmaqdan sapınmışdı, yan keçmişdi. Ona görə də mən çıxışımın da əvvəlində dedim, Hacı Məmmədovun ümumiyyətlə cinayət məsuliyyətinə cəlb olunması cəmiyyət üçün bir qaranlıq hadisə kimi idi qalırdı. Yəni, baxanda əslində onun tutulması, məsuliyyətə cəlb olunması maraqlı deyildi o qüvvələr tərəfindən. Necə oldu ki, birdən-birə, mən bunu hətta bir təsadüf adlandırıram ki, o vaxt kimsə göstəriş verdi yuxarıdan ki, bu cinayəti törədənlərin üstü açılsın, məsuliyyətə cəlb olunsun və Hacı Məmmədov özü də heç inanmırdı ki, onu nə vaxtsa tutub cinayət məsuliyyətinə cəlb etsinlər. Çünki o da özü də yaxşı bilirdi ki, o öz başına bu cinayətləri törətməmişdi. İstintaqın da tərəfindən təsdiq olunubdur ki, o kimlərinsə sifarişlərini yerinə yetirirdi. Və nəticədə doğrudan da onun tutulması, cinayət məsuliyyətinə cəlb olunması, məhkum olunması cəmiyyətdə belə bir qəribəlik yaratmışdı. İnamsızlık yaratmıştı ve sonradan da o aradan götürüldü ve dediğiniz gibi aradan götürüldü. İndi de tertel cinayetlerinin türedilmesinde iştiraki olan şəxslərin aradan götürülmesi tam yani, kabul olunandı, yani mümkündü. Elə onlardan biri Babək Səmitlinin bugün cəhbə zonasında özde hərbi əməliyyatlar qurtarandan sonra ölümü de müəmmalı ölümdür. Bir çoxları iddia edirlər ki, bu aslında təbii bir ölüm deyil, yani baş veren o hərbi əməliyyatlar nəticəsində baş verən bir ölüm deyil, onunsa kimsə aradan götürübdür. Və bildiyiniz kimin Babək Səmitli indi gedən sözü mən istintaq aparılmıydı, onu ittiham edə bilmərəm, həm də artıq haqq dünyasındadır, onun barəsində biz əlimizdə dövlət tərəfindən hüquqşünas kimi deyirəm, sübut olunmuş hökum qərar olmadığına görə mən ittiham edə bilmirəm. Lakin son zamanlar efirdə səsləndirilmiş o tərtər hadisələrinin zərər çəkənləri tərəfindən Babək Səmitlinin bilavasitə telefon danışıqları səsləndirilmişdi və o həmən səsləndirmə zamanı Babək bildirmişdi ki, kim nə deyir desin, bu heç bir istintaq aparılmayacaqdır, bu yuxarıdan verilən sifarişlə törədilmiş bir əməldir və siz nə qədər də çalışsanız da bu deməli cinayətə o lazım olan adamlar məsuliyyətə cəlb olunmayacaqdır. Siz heç nəyə nail ola bilməyəcəksiniz. Zərər çəkənlərə deyilən sözlərdir. Öz səsi ilə bir neçə dəfə də öz adını göstərir. İndi birdən-birə həmin şəxsin ölməsi və yaxud da öldürülməsi müəmmalar, şübhəli suallar doğurur. Çox doğru. Çox təşəkkür edirəm Namizəd bəy. Mən bugün daha doğrusu çalışdım ki, siz daha çox danışasınız. Amma deyiləsi sözlər çoxdur. Hətta biz verilişimizin əvvəlində də anons etdik ki, 94-cü ilin sentyabrında dövlət xadimləri Afiyyətdin Cəlilovun, Şəmsi Rəhimovun öldürülməsindən bugünə qədər açılmamış cinayətlərdən danışacaq. Təbii ki, bir saatlıq verilişimizə sığmır. Mən istəyərdim ki, burada sizinlə vədləşək ki, onlar haqqında da ayrıca bir verilişdə danışaq, əgər sizə çətin deyilsə. Həm Şəmsi Rəhimovun, Afiyyətdin Cəlilovun öldürülməsi faktı, uzanan açılmamış cinayətlər, həm də Elmar Hüseynovun, bizim əziz jurnalistimizin öldürülməsi ilə bağlı. Çünki Azərbaycanda çox qəribə bir nəhs, xoşa gəlməz president yaranıb. Mən hər zaman bu tərtər cinayəti ilə bağlı deyirəm ki, gələcək nəsillərə biz bunu bağlı şəkildə apara bilmərik bu cinayəti. Gələcək nəsillər üçün üz qarasıdır, bizlər üçün üz qarasıdır. Gələcək nəsillər bizi yaxşı xatırlamazlar ki, baxın sizin dönəminizdə qardaş qardaşa hansı cinayətləri, hansı işgəncələri verib. Eyni zamanda da həmin nəs president açılmayan cinayətlərlə bağlıdır. Biz Hacı Məmmədovdan deyirsiniz. Hacı Məmmədovun cinayəti Heydər Əliyevin sağlığında ortaya çıxmadı. Elə deyilmi? Yəni Heydər Əliyevin bəli, dəfələrlə çıxıb. Yəni cinayətin aşkar olması, həbs olunması. Hələ sağlığı
sağlığında ortaya çıkmış, ama həbs olunmasını deyirəm ki, Namizəd bəy. Namizəd bəylə bağlantımızda problem yarandı. Əziz izləyicilərin nəzərinə çatdırıram ki, siz həm Kanal 3 efirindən, həm də Baku FM kanalından verilişimizi izləyirsiniz. Verilişimizdə tanınmış hüquqşünas Namizəd Səfərov iştirak edir və bugün Namizəd Səfərovla Namizəd bəylə ölkədə açılmamış cinayətlərə bir ekskursiya edirik və onun tərtər cinayətini yenə də həmin açılmamış cinayətlərin taleyini yaşaya bilər deyə ona görə. Yəni bu həm də hakimiyyətə, Azərbaycanın hüquq-mühafizə sisteminə bir həyəcan siqnalıdır ki, Azərbaycanda bu nəsl prezidentin yaşamasına imkan verməyin. Yəni o cinayət açılmadı, o biri cinayət açılmadı. Bu da təbii ki, Namizəd bəyin qeyd etdiyi kimi hakimiyyətin siyasi iradəsinə bağlı olub artıq cinayətlərin açılması və biz bununla bağlı deyirik. Qayıdıram Hacı Məmmədov məsələsinə. Hacı Məmmədovun həbs olunması, səhv etmirəmsə, Heydər Əliyevin vəfatından sonra gerçəkləşir. Elə deyil mi Namizəd bəy? Rüfət bəy, burada sizin sualınıza cavab verməzdən əvvəl bir məsələni qeyd edeyim. Mən çox təəssüf edirəm ki, bugün biz daha çox açılmamış cinayətlərdən danışırıq. Yəni, bizdə çalışaq elə bir hüququ dövlət quraq ki, orada törədilən cinayətlərin qatı açılsın. Yəni üstündə olmaz şrifti, müəmmalı şrift olmasın və bütün törədilmiş cinayətlərin üstü açılsın. Mən həmişə demişəm, çox təəssüf ki, bugün bir, iki belə fakt yoxdur. Onlarla, yüzlərlə faktlar var ki, Azərbaycanda törədilən cinayətlərin üstünün açılmasında maraqlı olmurlar və əksinə bu və ya digər şəxslər törətmədikləri cinayətlərə görə məsuliyyətə cəlb olunurlar. Bax, belə cinayətlərin biri də mən mütləq qeyd eləmək istəyirəm ki, 2013-cü ildə Eurovision mahnı müsabiqəsi dövründə bir qrup vətənpərvər gənclər bu müsabiqənin başda keçirilməsində etiraz əlaməti olaraq Bakı Dənizkənarı bulvarda etiraz aksiyası keçirmişlər. Onları 30 nəfər cinayət məsuliyyətinə cəlb olunub və onların 3 nəfərinə ömürlük həbs cəzası, 26 nəfərinə isə uzun müddətli 15 ilə qədər azadlıqdan məhrum etmə cəzaları verilibdir. Mən açıq şəkildə ifadə edirəm ki, niyə belə ağır cəza? Elə bilirsən, bəli, bəli. O iş üzrə, məsələn də mən daimi tərtər hadisəsi ilə, tərtər cinayəti ilə həmin cinayət hadisəsini müqayisə edirəm. Orada vətənə xəyanət və ağızlarına gələn ittihamları, ittiham işçiləri doldurublar. Lakin orada bir dənə də fakt yoxdur ki, o şəxslərdən hansısa biri vətənə xəyanət eləsin, güya konstitusion quruluşa qarşı çıxsın, hakimiyyəti ələ keçirmək məqsədi gütsün. Belə-belə o ağla batmayan cəfəng ittihamlar verilirlər və o şəxsləri, gənc şəxsləri, ölkəmizin gələcəyi olan savadlı, ali təhsilli şəxslərin 3 nəfərinə ömürlük azadlıqdan məhrum etmə, qalan yəni 29 nəfərdir bir cinayət işi üzrə, yəni qalan 26 nəfərinə isə 15 il nə qədər azadlıqdan məhrum etmə verirlər və onların hər birində 5 ildən 10 ilə qədər türmə cəzası verirlər. Yəni cəzadan əlavə onların qobustan qapalı həbsxanasında saxlanması qərarı var. Mən çox xahiş edirəm cəmiyyəti, tərtər hadisəsi ilə, tərtər cinayəti ilə yanaşı bu cinayət hadisəsində gündəmə gətirək. Bu insanları bu qanunsuz məhkum olunma vəziyyətindən xilas edək. Onların nəinki təkcə özləri, valideynləri, qohum əqrəbalar da bu məhrumiyyətlərə düçar olunublar. Günahsız insanlar o qədər ağır cinayətlərə də ittiham edirlər. Hansı ki, o cinayətlərin heç biri mövcud olmayıbdır. Yəni, söhbətimin əvvəlinə qayıdıram ki, bir tərəfdən törədilmiş cinayətin üstünün açılmasında dövlət maraqlı deyil, digər tərəfdən isə törədilməmiş, baş verməmiş cinayətlərə görə ona lazım olan insanlar, heç bəzən də lazım olmayan, məsələn mən araşdırmışam ki, bu şəxslər, bu gənc insanlar, heç siyasi xadimlər də deyil, heç cəmiyyətin tanımadığı insanlar da deyil, bunları nəyə görə belə ağır cinayətlərdə ittiham ediblər? Bunları ittiham edən insanlar bizim məyər bu ölkənin düşmənləridirlər. Bunu erməni eləməyib, bunu istintaq orqanları eləyib, prokurorluq eləyibdir. Nədən maraqlıdırlar? Motivləri nədir onların? Məqsədləri nədir? Bundan nəyə nail olmaq istəyirlər ki, vətənin gələcəyi olan gənc insanları, kadrları, bunlar doldurublar türbiyə, heç nədən. Orada bir nəfərin də burnu qanamayıbdır.
Tərtər hadisələrinə görə 11 nəfər qətlə yetirilibdir. Yüzlərlə insan isə ilə öldürülmüş kimi bir vəziyyətdədirlər. Onların ailələri də, özləri də psixoloji cəhətdən, fiziki cəhətdən məhv olunublar onlar. Onlar da ölmüş kimindirlər. Onların sayı 100-dən də artıqdır. Bir tərəfdə bu cinayətləri törədilmiş şəxslərə görə 4 il azadlıqdan məhrum etmə veriblər, indi də buraxıblar. Digər tərəfdən uydurulmuş cinayətlərə görə, törənməmiş, baş verməmiş cinayətlərə görə 29 nəfər məhkum olunubdur. Onlardan da 3 nəfər ömürlük həbs cəzası verilibdir. Belə öz başınalıq olmaz. Mən həmişə ona görə deyirəm ki, vaxt gələcəkdir, imkan yaranacaq, elə bir şərait yaranacaq ki, dünyanın bütün dedektivlərini, istintaqçılarını Azərbaycana dəvət edəcəklər. Törədilmiş bu cinayətlərin istintaqı zamanı elə hallar ortaya çıxacaq ki, elə hallar ortaya çıxacaq ki, 10 illərlə o dedektivlər ya özlərinin dedektiv romanları üçün mövzular əldə edəcəklər. Hələ bu mövzular bu gün də var. Təkcə bu Tərtər hadisəsinin istintaqı zamanı bir Çingiz Abdullayev, bizim dedektiv yazan Çingiz Abdullayev başda olmaqla dünyanın bütün dedektivləri Azərbaycana gəlib material əldə etməlidirlər. İstənilən qədər material var. Yaza bilərlər, ən böyük, ən maraqlı dedektiv romanlar alınacaqdır. Bir vaxt gələcəkdir. Hələlik buna imkan yoxdur. Ancaq bu mütləq bir gün gələcəkdir ki, biz dünyanın bütün dedektivlərini Bakıya dəvət edib, bu boş qalmış qastinsalara, hotellərə onları yerləşdirəcək, aylarla, illərlə bu ölkədə qalıb bu dedektivi yazacaqlar. Dedektiv üçün material toplayacaqlar özləri üçün. Məncə Çingiz Abdullayevi dəvət etməyə gərək yoxdur. Çingiz Abdullayevin iradəsi olsaydı, çoxdan Azərbaycanda bu qədər cinayətlər olub, bu qədər üstü açılmamış cinayətlər olub, onunla bağlı mövqe qoyardı. Çox təəssüflər olsun ki, adi bir kafeinin bağlanmasına itiraz edən bizim hörmətli ziyalımız Çingiz Abdullayevin qələmindən biz hələ də son 25 ildə Azərbaycandakı bu cinayətlər haqqında bircə roman nədir, bir hekayəyə də rast gəlməmişik. Çox təəssüflər olsun. Gedib tarixdə ekskurs etməyə nə var ki, qədim dövr haqqında yazmağa nə var ki, bizim müasir dövr maraqlandırır və xüsusilə hakimiyyətin açılmamasında maraqlı olduğu bu cinayətlərlə bağlı bir mənalı şəkildə jurnalist araşdırmalarına bugün gərək var. Biz bazardığımız qədər edəcəyik bu məsələ ilə bağlı. Bugün, əziz izləyicilər, hörmətli hüquqşünasımız İnamizəd bəylə son 25 il, daha doğrusu son 27-28 ildə, 94-cü ildən hesab eləsək, bəlkə də bir son 3-10 illik də buna deyə bilərik, obrazlı şəkildə. Ölkədə açılmayan cinayətlərə bir ümumi ekskurs elədiyi, baxış keçirdik. Bir də təkrar edirəm, Şəmsi Rəhimov və Afiyyətin Cəllovun öldürülməsi. Bu haqda bugün danışa bilmədik. Yəqin ki, növbəti... Bir cümlə ilə deyə bilərəm buna. Həmin məsələlərə bir cümlə deyək. Namizəd bəy, mən istəyirəm ki, bu verilişlərimiz davamlı olsun sizinlə. Bax, bugün biz Ziya Bünyadovun qətlinə işarə etdik. Hacı Məmmədovun cinayətinə işarə etdik və onlarla Tərtər cinayəti arasında bir paralel apardıq. Amma dediyiniz bu Eurovision, yəni Avroviziya məhbusları, Avroviziya dönəmində həbs olanlarla bağlı məncə çox ətraflı danışmalıyıq. Hələ, çox ətraflı danışmalıyıq bu arada. Şəmsi Rəhimovla Afiyyətin Cəllovun cinayəti haqqında da daha ətraflı danışmalıyıq. Amma bir neçə kəlmə vaxtda anons verə bilərik ki, növbəti verilişimizdə izləyicilərimiz məlumatlı olsunlar. Əsas hədəfimiz bugün yaşadığımız Tərtər cinayəti ilə bağlı şəffaflığın ortaya çıxmasıdır. Bu məsələyə absurd deməklə məsələ həll olmur, bu məsələni nağıl adlandırmaqla məsələ həll olunmur. Bu məsələnin gerçək tərəflərini ortaya qoymaq lazımdır. Sustuqca, hakimiyyət mənsubları sustuqca bu məsələ ilə bağlı ictimaiyyətdə, cəmiyyətdə daha çox şübhələr ortaya çıxır. Ona görə buyurun Şəmsi Rəhimov və Afiyyətin Cəllovun ölümü ilə bağlı sizdə olan məlumatı Əlbəttə, çox maraqlıdır ki, yəni o cinayətin törədilməsindən doğrudan da ən o birinci törədilən cinayətlərdir və mən şübhəsiz əminəm ki, bu siyasi bir qətlilərdir və çox təəssüf ki, o cinayətin üstü açılmayıbdır. Əsas həmin cinayətin törədilməsindən maraqlı olan hadisələr bağlı olaraq qalır və maraqlı bir faktı sizin nəzərinizə çatdırım ki, o dövrdən başlayaraq bəlkə onlarla insanı döyüb işgəncələr altında həmin cinayətləri törətməyə, öz üzərinə götürməyə məcbur ediblər. Bax, bugün gəlirik, bu işgəncələrin əsası hələ o dövrlərdə qoyulmuşdu. Yəni, artıq 95-ci ildə aparılan istintaq təhqiqat işlərində fiziki zorakılıqlar artıq qanunu üstələmişdi. Mən bütün verilişlərdə və bu məsələni təkrar etməkdən yorulmayacağım ki, əgər istintaq dövrü fiziki zorakılıq ortaya gəlirsə, artıq qanundan, ədalətdən
Cinayətlərə bəli, düzgün hüquqi qiymət verilməsindən söhbət edə bilməz. Fiziki zorakılığın ortaya gəldiyi təpiyin şillənin işə düşdüyü yerdə həqiqət mütləq itir. İndi bugün baş prokurorluq video kameralarda video çəkintiləri yayır ki, görürsünüz özü könüllü oturubdu ekranın qarşısında güya törətdiyi cinayətlərdən danışır. Qardaş, biz belə şeyləri çox görmüşük. Aparıb başqa yerdə fiziki zorakılıqlara təsirlərə məruz qalıb, sonra ekranın qarşısında oturub onun nağılını dinləməyə nə var ki? Vəkili gətirsən, əgər orada o çıxışında bir başqa bir söz desəydi, desəydi ki, mən bu cinayəti törətməmişəm, məni döyüb bu ekran qarşısında, efir qarşısında oturdublar, həmin video çəkilişləri təzdən dubl eləyəcəkdin, başqa cür çəkib bizə indi göstərəcəkdin. Biz bilmirik, onlar yüzlərlə dublinə çəkilən çəkilişlərdir. Gəlin məni otur, həmin şəxsin qarşısında bir vəkil kimi imkan vermirsən. Gəlin oturum, onu dindir və mən orada səni sübut edeyim ki, sənin apardığın bu cinayət saxtadır. Sən bu fiziki insandan fiziki zorakılıqlar altında bu ifadələr almışsan. Yəni fiziki zorakılıqlar altında alınan ifadələr heç vaxt ittihamın əsasına qoyula bilməz. Bu mənim yox, qanunun tələbidir. Qanunsuz yollarla, qanunsuz metodlarla əldə olunan istintaq materiallarından istifadə oluna bilməz. Biz bunu nə qədər təkrar etməliyik? Bu mənim fikirləşdiyim, çıxardığım bir necə deyirlər, tələb deyil. Bu qanunvericilikdə yazılan tələbdir. Qardaş, istintaq qanuni yolla aparılmalıdır. İstintaqın gedişinə rəhbərlik edən orqan var. Bugünkü gün Tərtər hadisələrində biz bilmirik ki, bu hadisələrin istintaqını kim aparıbdır? Mənim şəxsən özüm, baş prokurorun birinci müavini Usubova, Rüstəm Usubova verdiyim sual olubdur ki, qardaş, bu istintaqı kim aparır, kim nəzarət eləyir, onun verdiyi mənə cavab. Biz bilmirik. Bilmirik deyir, o fiziki zorakılıqları kimlər tətbiq edir, istintaqa kim rəhbərlik eləyir, istintaq qrupunun tərkibi kimlərdən ibarətdir. Bax, bu Rüstəm Usubovun mənə verdiyi cavabdır. Əgər baş prokurorun birinci müavini öz ölkəsində istintaqda nələrin baş verdiyini bilmirsə, biz hardan bilək? Şəmsi Rəhimovu da o vaxt onlarla adamı döyüb, Şəmsi Rəhimovu öldürdüyünü boynuna qoymuşlar. Heç də narahat olmurdular ki, əşi, Şəmsi Rəhimovu öldürülməsinə görə bir neçə nəfər məhkum olunubdur, cəzasını çəkir, yeni bir adam tuturdular, onu da o döyüb qoyurlar boynuna ki, Şəmsi Rəhimovu və yaxud da ki, Afiyyətin Cəllovun öldürülməsində bilavasitə mən hərək edəmişəm. Həmən pistoletdən, tapançadan digər cinayətlərin insanların boynuna qoyulmasında da dəfələrlə istifadə olunubdur və müxbirlərimiz, jurnalistlərimiz də dəfələrlə bu məsələyə toxunublar ki, bir cinayətdə əldə olunan silah, digər bir cinayətdə də yenə də o saxta üsullarla, işgəncələrlə başqa adamın boynuna qoyulubdur. Belə cinayət işi açmaq olmaz, qardaş. Bundan biz uzağa gedə bilməyəcəyik. Bundan hüquqi dövlət qura bilməyəcəyik. Bu məsələlərə nöqtə qoymaq lazımdır. Qanunun aliliyinə qayıtmaq lazımdır, qanunu yola qayıtmaq lazımdır. Biz nə vaxta kimin hüquqşünaslar kənarda qalıb baş prokurorlara, baş prokurorluğa göstəriş verəcəyik, baş prokurorlar çıxıb gedək ki, bunlar cəfəngiyatdır. Əşi, sən düzgün istintaqı apar, heç biz bu məsələlərə qarışmayaq. Ver məhkəməyə, ictimaiyyətin qarşısında məhkəmə qur. Son zamanlar ən pis səhətlərdən biri ondan ibarətdir ki, aparılan bütün istintaqlar gizli aparılır, sirli aparılır, cəmiyyətdən gizlədilir və eynilə də məhkəməyə də çıxarılıb, qapalı məhkəmə iclaslarında istədikləri şeyləri törədirlər. Sonunda da bu məsələlər ortaya çıxır. Buyurun. Namizəd bəy, çox təşəkkür edirəm. Bugünkü verilişimizin təəssüf ki, vaxtı sona çatdı, amma mən sizdən çox xahiş edirəm ki, növbəti verilişimizdə elə adını çəkdiyim, hətta Elmar Hüseynovun qətli ilə bağlı, terror ilə bağlı cinayətlə bir paralellik aparaq. Qeyd etdiniz, Rüstəm Usubov dedi ki, mən bilmirəm. Əslində, absurd olan budur ki, ölkənin baş prokurorunun birinci mavini baş verən bu cinayət işləri ilə bağlı, işgəncə faktları ilə bağlı məlumatsızdır. Baş prokuror isə bu məsələdə hakim yaratmağın absurd olduğunu deyir. Əslində, absurd olan, qeyd etdiyiniz kimi, baş prokurorun birinci mavininin bu açıqlamasıdır. Çox düzgün deyirsiniz. Absurd olan, absurd olmayan bütün məsələlərə aydınlık gəlməlidir. Yəni, dırnaq içində təbii ki, absurd dedim. Yəni, Namizəd bəy, biz bugün düşünürəm ki, izləyicilərimizə yaxın tariximizdə, çağdaş tariximizdə baş verən bəzi cinayətlərə bir hüquqşünas nöqtə nəzərindən aydınlık gətirməyə çalışdıq. O cinayətlər açılmalıdır. Açılmasa bugün Tərtər cinayəti açılmayacaq. Tərtər cinayəti açılmasa bu artıq nəsildən nəsilə keçən bir silsilə cinayətlərə çevriləcək ki, Azərbaycan üçün, millətimiz üçün 44 günlük savaşda o birlik mesajını verən dövlət, millət, ordu birliyini
aşkar nümunəsini ortaya gələn millətimiz üçün xoşa gələn hal deyil. Onu biz gələcək nəsillərə ötürə bilmərik. Mən sizə çox təşəkkür edirəm. Bütün izləyicilərimizə təşəkkür edirəm və bu verilişimizdə elan etmək istəyirəm ki, Namizəd bəylə növbəti görüşlərimizdə digər cinayətlər haqqında, açılmayan cinayətlər haqqında söhbətimizi davam etdirəcəyik. Sağ olun, çox sağ olun. Mən təşəkkür edirəm. Çox sağ olun. Bir daha sizə təşəkkürlər. İzləyicilərimizdən də çox xahiş edirəm ki, verilişimizi bəyənsinlər, paylaşsınlar həm kanalın şefirində, həm digər platformalarımızda. Sağ olun. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.